Bugün Gürcüstan Parlamentinin Milli Kitabxanasına 20 yanvarla əlaqədar Gürcüstanda fəaliyyət göstərən tanınmış fotoqraf Şahvələt Eyvazovun foto sərgisi keçirildi. Tədbir 20 yanvar faciəsinin 29-cu il dönümünə həsr olunub və Azərbaycanın Gürcüstandakı səfirliyinin təşkilatçılığı ilə keçirildi. Şar hadisə 1 il öncə 89-cu ilin 9 aprelində oldu. Gürcüstanda yaşayan Gürcü qardaşlarımız da hələk oldular. Allah onlara gələn rəhmət eləsin. Gürcüstan acısı Azərbaycan acısı. Azərbaycan acısı Gürcüstan acısıdır. Azərbaycanın sevinci Gürcüstanın sevinci. Gürcüstanın sevinci Azərbaycanın sevinci. Gürcü Azərbaycan xalqı həmişə dost və qardaş olublar. 20 yanvarla əlaqədar Azərbaycan Respublikasının Gürcüstandakı səfirliyinin təşkilatçılığı ilə Gürcüstanın müxtəlif regionlarında artıq bir sıra tədbirlər keçirilib. Gürcüstan Parlamentinin Milli Kitabxanasına keçirilmiş bu tədbir də həmin tədbirlər silsiləsinə aiddir.